Salam, hörmətli müəllimlər, şagirdlər, xoş gördük hamınızı. Və biz Azərbaycan dilindən, eyni zamanda ədəbiyyatdan bugündən etibarən müxtəlif mövzular çəkib yerləşdirəcəyik kanalımızda. İlk olaraq biraz daha çətin, daha anlaşılmayan mövzuların üzərində işləyəcəyik və abituriyentlərin, eyni zamanda müəllimlərin daha çox çətinlik çəkdiyi mövzuları ilk olaraq izah edəcəyik. Hansı mövzunu qeyd eləsəz şərh bölməsində həmin mövzunu izah etməyə çalışacağım. Və ilk olaraq bugün tabii siz mürəkkəb cümlədən başlayırıq, amma ədəbiyyatdan da, Azərbaycan dilindən də növbəti dərslərimizdə izahlarımız olacaq müxtəlif mövzular üzrə. Deməli, tabii siz mürəkkəb cümləyə baxaq. Tabii siz mürəkkəb cümlə biz, belə deyək, daha çox qarışdırılan, daha çox müəllimlərin, eyni zamanda abituriyentlərin çətinlik çəkdiyi, hətta bəzən fərqləndirə bilmədiyi, məsələn, zaman, ardıcılıq və səbəb nəticə əlaqələrini fərqləndirə bilmədiyi bir mövzudur. Tabiəsiz mürəkkəb cümlə, ilk öncə onu deyək, başlayaq dərsimizin izahına. Tabiəsiz mürəkkəb cümlə ən çox qarışdırılır sadə həmcins xəbərli cümlələrlə. Yəni, sadə həmcins xəbərli cümlələr ilk baxışdan tabiəsiz mürəkkəb cümlələrə çox bənziyir. Və bu baxımdan da biz əsas birinci növbədə tabiəsiz mürəkkəb cümlə ilə həmcins xəbərli cümlələri fərqləndirməliyik. Həm mövzunu oxumağa başlayarkən, həm də bütün bu mövzular nə qədər test işləsək, ən birinci işimiz o olmalıdır. Və tabiəsiz mürəkkəb cümlənin tərəfləri arasında 6 dənə məna əlaqəsi var. Zaman, ardıcılıq, səbəb nəticə, aydınlaşdırma, qarşılaşdırma və bölüşdürmə əlaqələri. Bunların içərisində çox güman ki, çoxumuzun çətinlik çəkmədiyi sonuncu 3 dənədir. İlk 3 dənə isə biraz daha çox qarışdırılan. Mən bu mövzunu izah edəndən sonra o qədər də əminliklə deməyim, amma 90% əminəm ki, bu mövzunu qarışdırmayasınız. Deməli, birinci baxaq sadə həmcins xəbərli cümlələrdən fərqləndirilməsinə. Deməli, isti sifətimizə yandırır, bizi təngi nəfəs edirdi. Deməli, yoldaşlar, əgər bir cümlənin bir mübtədası və iki xəbəri varsa, hər iki xəbər eyni mübtədiyə aiddirsə, o zaman bu cümlələr sadə cümlə, həmcins xəbəri cümlə sayılır. Məsələn, isti sifətimizi yandırır. Nə edir? Yandırır. Nə? İsti. Bizi təngi nəfəs edir. Nə edir? Təngi nəfəs edir. Nə? Yenə isti. Baxaq. Bax, uzlaşma əlaqəsinə diqqət yetirsək, yandırır, isti. Təngi nəfəs edir, yenə isti. İkisi də hər iki xəbər bir mübtədiyə uzlaşma əlaqəsindən bağlanır. Deməli, belə cümlələr olur həmcins xəbərli sadə cümlə. İkinci cümləyə baxaq. Məzmun etibarilə bir-birinə çox yaxın olsalar da, amma qramatik baxımdan bir-birindən çox fərqlənirlər. Məsələn, isti sifətimizi yandırır. Nə edir? Yandırır. Nə isti? Mübtəda. Bürkü nəfəsimizi kəsirdi. Nə edirdi? Kəsirdi. Nə? Bürkü. Fikir verək. Nə edirdi? Nəfəsimizi kəsirdi. Burada bir yerdədir. Hə, bürkü. Deməli, baxaq, isti yandırır, bürkü nəfəsimizi kəsir. Deməli, artıq hər xəbərin özünə aid, yəni özünün aid olduğu bir dənə mübtədə var. Belə olan halda bu mürəkkəb cümlə hesab edilir. Amma əgər hər iki xəbər eyni mübtədəyə aiddirsə, bu cümlələr sadə cümlələr sayılır. Məsələn, növbəti nümunəyə baxaq, qışda qar yağır, hər tərəfi ağardır. Nə edir? Yağır, nə? Qar. Ağardır. Xəbər nə edir? Nə ağardır? Yenə qar ağardır. Deməli, yağan da qardır, ağardan da qardır. Belə olan halda olur sadə həmcins xəbərli. Yəni, xəbərlər həmcinsdir. Eyni üzlə bağlıdır, mübtədə ilə bağlıdır. Eyni suallara cavab verirlər. Bərabər hüquqludurlar. Deməli, bu həmcins üzvlü cümlədir, həmcins xəbərli cümlədir. Ancaq ikinci cümləyə baxaq. Qışda qar yağır, hər tərəf ağarırdı. Nə edirdi? Yağırdı. Nə? Qar. Ağarırdı. Nə edirdi? Hara? Hər tərəf. Baxaq. Deməli, birinci cümlənin xəbəri yağır, mübtədası qar. İkinci cümlənin ağarırdı, mübtədası isə hər tərəfdir. Deməli, belə olan halda olur mürəkkəb cümlə. Tabiəsiz mürəkkəb cümlə. Və indi belə bir şey də deyək ki, əgər ola bilər ki,
Bəlkə indi biz burada müəyyən şəxsi cümlələrə baxdıq. Hər iki tərəfin mübtədası var. Ola bilər bəzən bu cümlələrin mübtədası olmaya da bilər. Bir tərəfinin və yaxud da iki tərəfindən mübtədası olmasın. Məsələn, bir tərəfi müəyyən şəxs ola bilər, bir tərəfi qeyri-müəyyən şəxs ola bilər. Bir tərəfi şəxsiz ola bilər, bir tərəfi ümumi şəxs ola bilər və s. Məsələn, deyirik ki, bizi dəvət etdilər. Getdik. Bizi dəvət etdilər, getdik. Nə etdilər? Dəvət etdilər. Kimi? Bizim. Tamamlıq. Kim dəvət etdi? Təsəvvür olunur. Qeyri-müəyyən şəxsi cümlədir. Onlar dəvət etdi. Yəni, üçüncü şəxsin cəmlədir. Mübtədası artırılmır. Qeyri-müəyyən şəxsi cümlədir. Getdik. Getdik kim? Bunu nə mübtədə artıra bilərik? Artıra bilərik biz. Biz getdik. Deməli, ikinci cümlənin mübtədası təsəvvür olunanda, deməli, biz təsəvvür olunur. Birinci cümlənin mübtədası təsəvvür olunanda, onlar təsəvvür olunur. Yəni, qeyri-müəyyən şəxsi təsəvvür olunur. Birinci cümlə qeyri-müəyyən şəxsidir, ikinci cümlə müəyyən şəxsidir. Bax, bayaq demişdik, hər tərəfin özünün mübtədası olmalıdır. Bu, amma qanun deyil. Yəni, ola bilsin ki, bir tərəfin mübtədası, mən məsələn, yazdığımız cümlənin heç bir tərəfində mübtədə yoxdur. Amma əsas məsələ nədir? Əsas məsələ iş icraçısı eyni deyil. Məsələn, deyirik ki, Orxan evə gəlir, sonra dərs oxumağa başlayır, oxuyur. Orxan evə gəlir, sonra dərs oxuyur. Nə edir gəlir? Kim? Orxan. Oxuyur. Kim? Orxan. Deməli, bax, belə olan halda, bax, bu şəkildə olduqda sadə cümlə sayılır. Amma baxaq, cümlənin görürsünüz, mübtədası yoxdur. Burada onlar buraxılıb, burada da biz buraxılıb. Və yaxud da ola bilərdi ki, bu biz işlənmiş olardı. Məsələn, o şəkildə də yaza bilərik. Məsələn, biz də getdik. İndi görək. Deməli, getdik kim? Biz. Dəvət etdilər kim? Onlar. Artıq birinci cümlənin mübtədası yoxdur. Qeyri-müəyyən şəxsi cümlədir. Amma ikinci cümlənin mübtədası var. Əsas məsələ, bu mübtəda hər iki cümlənin xəbəri üçün ortaqdırmı? Hər iki cümlənin xəbəri bu mübtədiyə tabi olurmu? Xeyr, olmur. Amma burada fikir verək. Oxuyur Orxan, gəlir Orxan. Deməli, bu sadə cümlədir. Belə olan halda sadə cümlə sayılır. Ancaq bəzən tabiəsi mürəkkəb cümlədə dediyimiz kimi müxtəlif ola bilər, mübtədalar təsəvvür oluna bilər. Keçək digər məsələlərə. Ən vacib məsələ bu məsələdir. Deməli, indi baxaq zaman ardıcılıq səbəb-nəticə əlaqələrinə. Deməli, yoldaşlar, bax, ən çox qarışdırdığımız məsələlər. Deməli, zaman əlaqəli tabiəsi mürəkkəb cümlələr, ardıcılıq və səbəb-nəticə əlaqəli tabiəsi mürəkkəb cümlələri bir-birinə qatırıq. Mən nümunələr üzərində mən bunları sizə izah edəcəm, axırda da nümunələr göstərəcəyik. Deməli, zaman əlaqəsində qayda olaraq bilir ki, eyni zamanda baş verən hadisələr sadalanır. Ardıcılıqda da ardıcıl prosesdir, bununla bilirik. Səbəb-nəticədə də birincisi səbəb bildirir, ikincisi nəticə. Yəni, bu ümumi qaydadır, kitab qaydasıdır. Bununla çox da öyrənə bilmirik. Amma nümunələr üzərində işləyək. Baxaq, deyir ki, babam qəzet oxuyur, nənəm corab toxuyurdu. Deməli, babam qəzet oxuyur, nənəm də corab toxuyur. Biz həmişə zaman ardıcılıq səbəb-nəticənin üçünü də eyni cümlədə həmişə tətbiq edək. Əgər, məsələn, cümləni görürük ki, bu zamandır, ya da ardıcılıqdır, ya da səbəb-nəticədir. Bax, bu üç cümləni, deməli, zaman, ardıcılıq, bir də səbəb. Üçünü də bir yerdə düşünək. Məsələn, birinci cümlə üçün düşünək. Düşünək görək, bəlkə zamandır, ardıcılıqdır, səbəbdir. Bir düşünək. Babam qəzeti oxuyur, nənəm corab toxuyurdu. Yəni, bax, belə bir şeydir. Zamanda, eyni zamanda baş verən hadisələrsə qalar, ardıcılıqda bir şeyə diqqət yetirməliyik. Əgər işlər ardıcıl baş verirsə, birinci iş mütləqdir ki, bitsin, tamamlansın. Yəni, birinci iş tamamlanmasa olmaz. Bax, bunu yadda saxlayın. Zaman ardıcılığı qatmamaq üçün tamamlanmalıdır birinci iş. Deyək ki, belə düşünək. Babam qəzet oxuyur,
Hə, bunu təsəvvür eləyək ki, ardıcılıq kimi təsəvvür eləyək. Babam qəzet oxuyur. Nənəm də corab toxuyur. Nənəm gözləyir ki, babam qəzeti oxusun, qutarsın, bu corabı ondan sonra toxusun. Yoxsa yox, gözləmir. Yəni birinci iş bitmədən ikinci baş verə bilər. Deməli burada nə var? Zaman var. Eyni zamanda baş verə bilər. Eyni zamanda ola bilən hadisədir bu. Deməli ikinci cümləyə baxaq. Küçədə maşınlar şütüyür, nə maşınlar, nə idi şütüyür, nə maşınlar. İnsanlar yolu keçməyə çalışırdılar. Çalışırdılar kim? İnsanlar. Hər bir xəbərin mübtədasına fikir verdik bayaq dediyimiz məsələyə. İndi baxaq görək məna ləğəsinədir. Küçədə maşınların şütüməsindən insanların yol keçməyə çalışması eyni zamanda, eyni vaxtda, müəyyən vaxt çərçivəsində həmin proses baş verə bilir. Deməli burada zaman əlaqəsi var. Ardıcıllıq kimi və yaxud da səbəb kimi də düşünək bu cümləni. Mən bayaq dedim, hansı kimi düşünün, onda rahat tapasız. Küçədə maşın şütüyür. Təsəvvür edək ki, ardıcıllıq, görək elədimi? Deməli, ardıcıllıqda necə olmalıydı? Birinci iş bitməli idi. Deməli, insanlar yolu keçməyə çalışır, küçədə maşınlar şütüyür. Küçədə maşınlar şütüyüb bitir, dayanır, şütümə dayanır, sonra da insanlar yolu keçməyə çalışır. Çalışır. Belə bir şey ola bilər mi? Təbii ki, yox. Yəni, bu maşınlar gözləyəcək ki, insanlar yolu keçsin və yaxud da ki, insanlar hələ keçməyə çalışmağa başlaması artıq maşınların şütüyüb bitməsindən sonra olan proses deyil. Yəni, birinci düşünsək ki, bu iş tamamlanır, sonra öbürsü baş verir, görərik ki, olmur. Yəni, deməli, eyni zamanda hə, bu da baş verir, bu da baş verir. Eyni proses de eyni zaman çərçivəsində baş verir. Bu belə. İndi növbəti cümləyə baxaq. Babam ağacları əkir, nəvəsi dibinə su tökürdü. Deməli, ardıcıllıqdırmı, səbəb nəticədirmi və yaxud da zamandırmı? Birinci zaman kimi düşünsək, baba ağacları əkir. Təsəvvür edək ki, əkir. Bu əkərkən nəvə də dibinə su tökür. Yəni hələ bu əkir. Bu iş davam eləyir, nəvə də su tökür. Hə, deməli, belə olduqda artıq bu görür ki, belə bir şey olmaz da. Yəni artıq orada iş belə davam eləyə bilməz. Baba ağacları əkir, tamamlanır. Yəni əkdi, bitdi. Əkəndən sonra nəvəsi dibinə su tökür. Bu da olur nə? Ardıcıl baş verən hadisələr. Səbəb nəticə kimi düşünək. Təsəvvür edək ki, baba ağacları əkdiyinə görə nəvə dibinə su tökür. Belə bir şey ola bilər mi? Bax, səbəbi düşünəndə, səbəb nəticəni düşünəndə, bax, səbəb nəticədə bir dənə bir söz var. Çox vaxt onu başa düşmürlər. Kör təbiilik. Ha, bu kör təbiilik nədir? Kör təbiilik odur ki, biz ikinci tərəf, daha doğrusu birinci tərəf, ikinci tərəfin mütləq səbəbi olmalıdır. Yəni, biz ikinci tərəfdə baş verən hadisəyə sual verməliyik. Niyə baş verdi bu? Niyə oldu? Niyə oldu ikinci tərəfdəki hadisə? Niyənin səbəbini biz birincidə görməliyik. Niyənin cavabını biz birincidə görməliyik. Bax, buna diqqət yetiririk. Yəni, mütləq şəkildə, kör təbii olaraq birinci iş ikincinin səbəbini bildirməlidir. Yəni, ikinci tərəfə niyə sual veririk? Niyə baş verdi? Görək, birinci ilə cavab vermiş oluruq mu? Məsələn, deməli, baba ağaclar əkir, nəvə dibinə su tökür. Baba ağaclar əkir, nəvə dibinə su tökürsə, deyə bilərikmi, niyə nəvə dibinə su tökür? Yəni, deyə bilərik də, niyə tökür nəvə dibinə suyu? Ona görə ki, baba ağaclar əkir. Axı, səbəb o deyil. Niyə biz suyu tökürük ağacın dibinə? Ağac qidalansın deyə, ağac boyatsın deyə. Yəni, səbəbi budur. Suyu tökməyimizin səbəbi budur. Görürük ki, əslində səbəbi nəvənin su tökmə səbəbi birinci cümlədə yoxdur. Deməli, bu səbəb deyilmiş, ardıcıllıq imiş. Ardıcıl. Buna yazaq ardıcıl. Aha. Bunlar ikisi də zaman idi, zaman. Aha. Deməli, xəstə çarpayıda uzanır, həkim ona yaxınlaşırdı. Deyə bilərikmi ki, indi təsəvvür edək ardıcıllıqdırmı, yoxsa zamandırmı? Bax, belə bir şey yadımıza saxlayaq. Ardıcıllıqda da ardıcıllıq var. Səbəbdə də ardıcıllıq var. Yəni, səbəbin özündə mütləq ardıcıllıq var. Amma belə bir şey də var ki, səbəbdə birinci işin bitməsi vacib deyil. Ardıcıllıqda mən bayaq demişdim, birinci iş, birinci cümlədəki iş mütləq bitməlidir ki, ikinci baş versin. Amma səbəbdə birincinin
bitməsi şərt deyil. Davam da eləyə bilər artıq ikinci baş verəndə. Və eyni zamanda, bax, əsas məsələ, ardıcılıqla səbəb fərqləndirmək üçün səbəb axtarırıq. Həm ardıcılıqda səbəb axtarırıq, həm səbəbdə səbəb axtarırıq. Görə indi hansında səbəb varsa, deməli o səbəbdir. Məsələn, xəstə çarpayda uzanır, həkim ona yaxınlaşırdı. Həkim ona yaxınlaşdı. Xəstə çarpayda uzanır, həkim ona yaxınlaşdı. Deyə bilərik ki, həkim ona niyə yaxınlaşdı? Cavab verə bilərik ki, xəstə çarpayda uzanmışdı deyə yaxınlaşdı. Yəni, həkim niyə yaxınlaşır adama? Müalicə eləmək üçün, iynə vurmaq üçün, nə bilim, nəsə bir şey eləmək üçün də. Amma səbəbi, yəni səbəbi nədir həkimin yaxınlaşmasının əslində? İynə vurmaq, nə bilim, müalicə etmək. Bax, budur səbəb. Deməli, səbəb birinci cümlədə yoxdur. Xəstə çarpayda uzandı, həkim ona yaxınlaşır. Sadəcə ardıcıl baş verir. Yəni, birinci iş bitir, xəstə çarpayda uzanır, sonra həkim ona yaxınlaşır. Yəni, bu ardıcıl baş verən prosesdir. İndi növbəti cümləyə baxaq. Bunlar ikisi də oldu ardıcıl. Problemlər çox sıxırdı. Başını itirmişdi. Deməli, sual veririk. Bayaq dediyimiz məsələ. Səbəbdirsə görünəcək ki, həqiqətən səbəbdir. Bu başını itirmişdi. Bax, soruşuruq. Niyə? Soruşuruq. Niyə? Cavab veririk nə ilə? Problemlər çox sıxırdı ona görə. Deməli, ikinci cümlənin kör təbii olaraq, bax bu kör təbii olaraq, birinci tərəfdə səbəbi var. Artıq biz buna niyə sualın, nə üçün sualın, verəndə ikinci cümləyə, biz səbəbini birinci cümlədə görürük. O zaman bu səbəbdir. Əgər görmürüksə birinci cümlədə və işlər də ardıcıl baş veribsə, onda bu ardıcıllıqdır. Deməli, niyə deyirik, niyə başını itirmişdi? Çünki problemlər onu çox sıxırdı. Səbəbi budur. Səbəbi birinci tərəfdədir. Deməli, belə, bu oldu nə? Səbəb nəticə. Səbəb. Deməli, Əhməd ürəkdən güldü, üzündəki qırışlar göründü. Bax, Əhmədin üzündəki qırışlar, sual verək, niyə göründü? Nə üçün göründü? Nədən ötürü göründü? Nə üçün də? Yəni, səbəbi nə idi bunun, qırışların görünməsinin? Çünki ürəkdən güldü. Ürəkdən güldü və qırışları göründü. Səbəb artıq birinci tərəfdə konkret var və səbəb birinci tərəfdə varsa, bu səbəb nəticədir. Yenə deyirəm, bayaqda dedim, dərs boyu ilə onunla deymişəm, fikir verir, mübtədə xəbər də şərtdir. Və məsələn, ürəkdən güldü, nə etdi güldü, kim? Əhməd. Göründü nə? Qırışlar. Ayrı-ayrı mübtədə var. Yəni, ayrı-ayrı mübtədə olmasa, səbəb məzmunu olsa belə biz ona səbəb deyə bilmərik. Yəni, səbəb məzmunu olsa belə səbəb deyə bilmərik. Çünki ayrı-ayrı mübtədələr olanda bu olur mürəkkəb. Əgər eyni mübtədədirsa, onda olur sadə. Və belə, başqa bir nümunənin üzərində bir dənə bir şey deyim. Məsələn, ənənəvi bir cümlə var, çox rastlaşırıq, çox eşidirik. Yəqin ki, bilmirəm, başqa nümunələrin içərisində onu vermişəm, yoxsa yox. Aha. Deməli, belə. Məsələn, deyirik ki, müəllim içəri daxil oldu. Ya, daha doğrusu, belə bir cümlə deyək. Zəng vuruldu. Aha. Zəng vuruldu, müəllim sinifə daxil oldu. Bu cümləni ən çox, belə deyək də, daha çox görürük. Qarşıda ardıcılıqdır mı, yoxsa səbəbdir mi, deyə fikirləşirlər. Bəzilər deyir ki, yəni, müəllim zəng vurulduğuna görə daxil olub, hə, bu səbəbdir. Bəziləri deyir ki, məsələn, ardıcılıqdır sadəcə. İndi baxaq, biz necə axtardıq bayaq? Eyni qaydada bu hissəyə sual veririk. Niyə? Yəni, müəllim niyə daxil oldu sinifə? Nə üçün daxil oldu? Zəhv oldu deyə. Gördük ki, əslində müəllimin sinifə daxil olmasının nədir? Səbəbi nədir? Dərs keçmək. Dərs keçməli idi. Düzdür mü? Dərs keçməli idi. Müəllim buna görə daxil olur. Zəng vurulduğuna görə daxil olmur. Sadəcə zəng bir işarədir. Deyir ki, sən get dərsini keç. Amma biz
Əsl, yəni belə deyək də, əsl səbəbi nədir müəllim sinifə daxil olmağın əsl səbəbi? Deməli, dərs keçməli olmalı. Budur səbəbi. Və yaxud da başqa bir nümunə, indi nümunələr üzərində işləyəcəyik, yəni da bunları bunları saxlayaq. Deməli belə. İndi biz ardıcılıqdan sonra, səbəbdən sonra keçək aydınlaşdırma, qarşılaşdırma, bölüşdürmə əlaqələrinə də aid nümunələrə baxaq. Ondan sonra ümumi bir dənə, bir 10 dənə cümlənin də üzərində sırf nümunələr üçün işləyəcəyik. Deməli, sevil qabiliyyətli qızdır. Dərslərindən 5 alır. Biz deyək ki, bu aydınlaşdırma əlaqəli tabiəsi mürəkkəb cümlədir. Ümumiyyətlə, aydınlaşdırma əlaqəli tabiəsi mürəkkəb cümlələr də biraz ola bilsin çətinlik törədə bilər. Birinci tərəf həmişə ümumilik bildirir. Yəni, birinci tərəf qeyri-müəyyən olur. Biz birinci tərəfi eşidəndə, duyanda bizə hələ cümlənin ikinci tərəfi aydın olmur. Yəni, sevil qabiliyyətli qızdır. Hə, nə olsun? Nə burada aydınlaşdıran bir şey yoxdur. Aydınlaşdıran hissə ikinci tərəfdədir. Bax, burada. Aydınlaşdıran hissə buradadır. Deməli, niyə biz ona demişik ki, sevil qabiliyyətli qızdır? Dərslərindən 5 alır. Heç bu cümlə mürəkkəb deyilmiş. Belə deyək də, bunu qoy, biraz dəyişək. Məsələn, görürsünüzmü, əsas fikir verməliyik nəyə? Mürəkkəb olmaq üçün mübtədalar şərtdir. O, dərslərindən 5 alır. Deməli, o olmasa, bu cümlə mürəkkəb deyildir. Çünki 5 alır kim sevir, qabiliyyətli qızı kim sevir. Bir dənə mübtəda olurdu. Deməli, bax, diqqət eləmək budur. Diqqət eləmək lazımdır. Bəzi məqamlarda ki, mübtədalar varmı, yerindədir mi? Deməli, qabiliyyətli qızdır. Kim sevir, 5 alır, kim o. Əslində, o da sevildi. Amma ayrı-ayrı mübtədalar var. Ayrı-ayrı mübtədalar varsa, eyni şəxs ifadə etsə belə, o mürəkkəb sayılır. Hə, deməli, indi baxaq, aydınlaşdırır. İkinci tərəf, birinci tərəfi aydınlaşdırır. İzah edir. Mahiyyətini açır ki, birinci tərəfi biz nəyi nəzərdə tutmuşuq. Və yaxud da Kərəm başını tərpətdi. Yəni, razı deyildi. Bu cümlə mürəkkəbdir mi? Bu da mürəkkəb deyil. Biz bura nə eləməliyik? Bir dənə də o artıraq. O razı deyildi. Kərəm başını tərpətdi. O razı deyildi. Və yaxud da elə bayaqçı kimi bir yəni də yazaq. Yəni o razı deyildi. Aha, indi bir fikir verək. Kərəm başını tərpətdi. Bu, ümumi bir hissədir. Yəni, ikinci tərəf artıq birinci tərəf izah edir. Niyə başını tərpətmişdi? Yəni, belə deyək də, bir növ mahiyyətini açır. Ki, Kərəm başını tərpətdi. Hə, bunu eşidəndə biz ümumilik məzmunu var. Yəni, buradan bir şey aydın olmadı. Aydın olmadı, anlaşılmadı cümlənin məzmunu. Amma ikinci tərəfi deyəndə artıq birinci tərəf bizə aydın olur. Ki, Kərəm başının tərpətli deyəndə biz nəyi nəzərə tuturduq? Razı olmamağı nəzərə tuturduq. İkinci tərəfdə onu gördük. Və yaxud da başqa bir belə bir cümlə yazaq. Məsələn, Hərəm bir iş görür. Ümumilik bildirir. Kimisi ev süpürür. Kimisi qab yuyur. Qab yuyurdu. Deməli, hərə bir iş görür, başa düşdük. Hərə bir iş görür. Amma nə iş görür? Bəlkə biri bostan suluyur, biri maşın zaxçası almağa gedir, bəlkə biri mağazindən nə bilim, nəsə alır, bəlkə biri ev təmizlik işlərlə məşğul, nəsə. Bilmirik, hərə bir iş görür. Bunu deyəndən sonra əslində bizə heç nə aydın olmur. Amma kimisi ev süpürür, kimisi qab yuyur deyəndə artıq aydınlaşdırır ikinci tərəf, birinci tərəfi. Hərənin bir iş görməsini aydınlaşdırır. Deməli, bu hissədə, bax, bir şey də deyim, bu hissədə biz qoşu nöqtədən də istifadə edə bilərik. Nöqtəli vergüldən də istifadə edə bilərik.
Niyə? Çünki bax burada tərəflər arasında cümlədə virgül var. Belə olan halda əgər cümlənin hər hansı bir yerində, hətta birinci tərəfdə də virgüldən istifadə olunursa, onda tərəflər arasında nöqtəli virgül qoyula bilər. Amma bir şey də deyim. Bu hissədə, bizim qoşa nöqtə qoymağımız da səhv deyil. Qoşa nöqtə də qoya bilərik, nöqtəli virgül də qoya bilərik. Əgər tərəflərdən birində virgül varsa. Amma bax bu hissədə, bu cümləyə baxaq. Sevil qabiliyyətli qızdır, o dərslərindən 5 alır. Burada biz nöqtəli virgül qoya bilərikmi? Bəli, burada da virgül var. Qoya bilərik. Qoşa nöqtə də qoya bilərik, nöqtəli virgül də. Amma məsələn, cümlədə əgər virgül olmasaydı, o zaman mütləq qoşa nöqtə olmalıydı. Əgər cümlədə virgül yoxdursa, qoşa nöqtə, virgül varsa, qoşa nöqtə və nöqtəli virgüldən istifadə edə bilərik. Belə, aydınlaşdırma əlaqəsi elə də çətin deyil. Aydınlaşdırma əlaqəsinin tərəfləri arasında qoşa nöqtədən və yaxud da nöqtəli virgüldən və yaxud da bu şəkildə yer bağlayıcısından istifadə edilir. Yəni, bu baxımdan, əgər duruş işarələri buraxılmasa, heç elə də bir çətin olmaz bizim üçün. Aha, deməli belə. Sonra növbəti cümlələrə baxaq. Deməli, qarşılaşdırma əlaqəli tabe mürəkkəb cümlələrdir bu iki cümlə. Mən danışmaq istəyirdim, imkan vermirdi. İmkan vermirdilər. Deməli, mən danışmaq istəyirdim. Danışmaq istəyirdim kim? Mən. Mübtədası var. Danışmaq istəyirdim xəbər. Kim mən? İmkan vermirdilər. Nə edirdilər? İmkan vermirdilər. Kim? Onlar. Yəni, onlara düşünə bilirik. Deməli, ayrı-ayrı mübtədalar təsəvvür olunur və fikir qarşılaşdırılır. Yəni, mən danışmaq istəyirdim, amma mənə imkan vermirdilər. Amma bu hissədə amma. Amma, ancaq, lakin bağlayıcılarından istifadə edilmək olar. Əgər varsa, var. Yoxdursa da rahat artıra bilərik. Amma belə deyək, harada amma, ancaq, lakin görsək, o qarşılaşdırma deyil. Məsələn, deyirik ki, mən dərslərimi oxudum, amma danışa bilmədim. İkisini də mən eləmişəm də. Oxudum da mən oxudum, danışa bilmədim də mən danışa bilmədim. Deməli, bu cümlə sadə cümlədir. İkisini də mən eləmişəm. Deməli, belə... Bir dənə sadə olmasın, qarşılaşdırılırsa fikirlər, məzmunlar, deməli qarşılaşdırmadır. O çalışqan şagirddir. Sənsə hədsiz tənbəlsən. Şagirddir kim? O. Tənbəlsən kim? Sən. Bu cümlə də deməli qarşılaşdırılır. Yəni, o çalışqandır, amma sən hədsiz tənbəlsən. Ammanı da bərp etmək olar, işlətmək olar. Amma burada sahəsə də var. İsədir bu, daha doğrusu, isə. Sən isə hədsiz tənbəlsən. Bəzən özüm burada bitki yazmışam, bəzən testlərdə falan bitki yazılır və gözdən qaçır. Gözdən qaçanda diqqətli olmaq lazımdır. Yəni, isə də bağlayıcıdır. Məsələn, bizə bu cümləni versə, desə ki, hansı cümlə bağlayıcı ilə bağlanmış tabisiz mürəkkəb cümlədir? Bəli, bağlayıcı var burada, isə var. İsə burada bağlayıcıdır. Qarşılaşdırma bağlayıcıdır. Deməli, belə... Qarşılaşdırma əlaqəli tabiisi mürəkkəb cümlələr elə çətin deyil, yəni qarşılaşdırılır fikirlər. Gah külək əsir, gah yağış yağır, gah da duman olurdu. Bunlar nədir? Bunlar aydınlaşdırmadır. Aydınlaşdırma. Aha. Deməli, gah külək əsir, gah yağış yağır, gah da duman olurdu. Burada aydınlaşdırma yazdım, bağışdım, bölüşdürmə. Bu cümlələr deməli bölüşdürmədir. Bölüşdürmə əlaqəli tabiisi mürəkkəb cümlələrdir. İki cür, iki tipi var. Daha çox gah-gahda və ya-yada bağlayıcılarla bağlanan formaları var. Deməli, bu cümlələr bölüşdürmə əlaqəli tabiisi mürəkkəb cümlələr. İş və hadisələr bölüşdürülür burada. Yəni, iki tipi var. Biri var, bax, gah-gahda ilə bağlananlar, buna deyilir növbələşmə tipi. Növbələşir işlər. Deməli, gah-gahda olanlarda növbələşir. Bu, yayada olanlarda isə iki işdən biri mümkündür. İki işdən biri mümkün. Yəni, bunların ikisindən biri mümkündür. Baxaq,
Gah külək əsir, gah yağış yağır, gah da duman olur. Yəni bir-birinə əvəz edir. Gah yağış yağır, biraz keçir, gah külək əsir, biraz keçir, gah duman olur. Deməli növbələşmə var. Bax növbələşir. Biraz külək əsir, sonra gah da yağış yağır. Ondan sonra gah da duman olur. Yəni bir-birini əvəz edir, növbələşir. Yaya da daha doğrusu gah gah da bağlayıcılarla bağlananlar, gah gah da bağlayıcılarla bağlananlar deməli növbələşmə olur. Belə. Yaya da bağlayıcılarla bağlananlarda isə iki işdən biri mümkündür. Ya onu bura gətirsinlər, ya da məni ora göndərsinlər. Bu cümlə heç mürəkkəb cümlə deyil. Mən bunun arxasını başqa cür yazmalı idim. Baxaq, burasını belə eləyək də. Deməli, ya onu bura gətirsinlər, ya da mən ora gedəcəyəm. Deməli, ya onu bura gətirsinlər, onlar, ya da mən ora gedəcəyəm. Deməli, mən gedəcəyəm. Artıq hərəsinin özünün mübtədası varsa, artıq buna biz bölüşdürmə əlaqəli tabi mürəkkəb cümlə deyə bilərik. Çünki yaya da bağlayıcından istifadə etmişik həm də. İki işdən biri mümkündür. Yəni, ya onu bura gətirsinlər, ya da mən ora gedəcəyəm. Deməli, bu şəkildə iki işdən biri mümkün olan cümlələrdir bunlar. İndi tabi isim mürəkkəb cümlələrlə bağlı bir neçə nümunəyə baxaq. Aha, deməli baxaq, tabi isim mürəkkəb cümlələrlə nümunələri. Görək bunlar hansı növdədirlər. Toy günü təyin edildi, qonaqlara dəvətnamələr göndərildi. Deməli, təyin edildi nə? Toy günü. Dəvətnamələr göndərildi nə? Dəvətnamələr. Hər cümlənin ayrı-ayrı mübtədə xəbəri varsa, deməli, tabesizdir. Bu, indi ardıcılıqdırmı, zamandırmı, səbəbdirmi? Deməli, belə məzmunu görürük ki, eyni zamanda baş vermir. Toy günü, deməli, təyin edildi, qonaqlara dəvətnamələr göndərildi. Ya ardıcılıqdır, ya deməli, ya ardıcılıqdır, ya səbəb. Baxaq görək. Səbəb axtarırıq birinci. Qonaqlara dəvətnamələr göndərildi. Soruşuruq, niyə? Niyə göndərildi qonaqlara dəvətnamələr? Səbəbi deyə bilərik ki, səbəbi toy günü təyin edilmişdi ona görə. Yəni, dəvətnaməni biz toy göndərəndə niyə göndəririk? Həmin adamı məclisimizdə görmək üçün. Düzdürmü? İstəyirik, həmin adam məclisimizdə iştirak eləsin. Deməli, əslində səbəb, dəvətnaməni göndərməyin səbəbi toy gününün təyin edilməsi deyil. Yəni, səbəb o deyil ki, biz, məsələn, belə deyək də, təsəvvür edək, bir nəfər mənə dəvətnamə göndərib, qonağam mən və mən qonaq soruşuram həmin adamdan ki, ay filan kəs, ay Əli, ay Əhməd, mənə dəvətnamə vermişsən, mən niyə toya çağırmışsam? Niyə çağırmışsan toya? Bax, budur. Niyə? Niyə çağırmışsan mənə toya? Soruşuram ondan. O mənə deyəcəkmi ki, cavabı o olacaqmı ki, toy günü təyin edildi ona görə. Yoxsa deyəcək ki, istəyirdim ki, sən də iştirak eləyəsən, istəyirdim ki, oğlumun qızının toydu, sən də orada görmək istədim, ona görə dəvətnamə verdim. Yəni, görürükmü ki, əslində ikinci tərəfin səbəbi birinci tərəf deyil. Deməli, bu nədir? Ardıcıl. Aha. İkinci cümləyə baxaq. Abbas məktubu zərfdən çıxardı, yüksək səslə oxumağa başladı. Nə etdi? Oxumağa başladı. Kim? Abbas. Nə etdi? Çıxardı. Kim? Yenə Abbas. Bu cümlə heç ardıcılığa oxşasa da iki xəbərin ikisi də bir mübtədiyə aiddir. Yəni, Abbas həm çıxarandı zərfdən məktubları, həm də oxumağa başlayandı. Deməli, bu nədir? Həmciz xəbərli. Həmciz xəbərli. Belə, güclü nəzarət edildi, gərginlik azaldı. Baxaq, zaman ola bilərmi, eyni zamanda olsun? Güclü nəzarət edildi, gərginlik azaldı. Yoxsa səbəb, yoxsa ardıcılıq. Bunun üçünü də düşünək. Birinci səbəbdən başlayaq. Deməli, gərginlik azaldı nə üçün? Niyə? Soruşuruq, niyə? Niyə gərginlik azaldı? Çünki güclü nəzarət edilmişdi ona görə.
Yəni konkret ikinci tərəfin səbəbi birinci tərəfdə var. Göstərir ki, bu səbəbə görə gərginlik yazılıb. Deməli bu nədir? Səbəbdir, səbəb. Heç ardıcılığa baxmağa dəyməz. Onsuz da ardıcılığın özündə ardıcılıq olur, eyni zamanda səbəbdə də ardıcılıq olur. Ona görə də bu cümlə səbəbdir. Kör təbii olaraq birinci tərəf səbəbini bildirdi. Zəng vuruldu, müəllim sinifə daxil oldu. Bayaq demişdik bunu, daha təkrar deməyək. Müəllim sinifə deməli daxil oldu, bu ardıcılıq idi. Sadəcə zəng vurulurdu, müəllim sinifə daxil olurdu. Əvvəl bayaq izah eləmişdim. Ardıcılıq. Torpaq qızır, qar əriyir, yollar açılır. Buradan görürük ki, onsuz da bu eyni zamanda baş vermir. Torpaq qızır, qar əriyir, yollar açılır. Ardıcılıqdır mı, yoxsa səbəbdir mi? Soruşaq. Deməli, torpaq qızır, qar əriyir. Qar niyə əriyir? Bax, buna sual verir, niyə əriyir? Çünki torpaq qızır. Sonra, yollar niyə açılır? Çünki qar əriyir. Səbəbini verir. Deməli, bu nədir? Birinci cümlə səbəb, ikinci onun nəticəsini bildirir. Yəni, belə deyək də, torpaq qızır, qar əriyin səbəbidir, qar əriyin cümləsinin. Yollar açılırın da səbəbi qarın əriməsidir. Deməli, oldu səbəb. Bugün hər şey həll olundu, onun qəlbi sakitləşdi. Onun qəlbi niyə sakitləşdi, nə üçün sakitləşdi? Çünki hər şey həll olunmuşdu. Deməli, həll olundu nə? Hər şey sakitləşdi. Nə etdi? Nə? Onun qəlbi. Deməli, baxaq, yenə səbəb axtarsaq, görərik ki, hər şey həll olunduğu üçün onun qəlbi sakitləşib. Deməli, səbəbi var. Birinci tərəfdə səbəb görürük. Bu da oldu səbəb nəticə. Səbəb nəticə. Bakı böyüyür, yeni binalar tikilir. Məsələn, yenə səbəb axtaraq. Mən həmişə məsləhət görərdim ki, zaman ardıcılıq səbəb nəticəni bir-birinə fərqləndirmək üçün ən birinci səbəb axtarım. Səbəb yoxdursa, baxın görün, ardıcılıq baş verir mi? Ardıcılıq baş vermirsə, onda zaman, eyni zamandırsa, eyni zaman. Məsələn, baxaq, yeni binalar tikilir, Bakı böyüyür, yeni binalar tikilir. Sual verir, yeni binalar niyə tikilir? Deyə bilərik, çünki Bakı böyüyür. Yox da tikilir, içində yaşamaq üçün, nə bilim, nəyəsə görə. Deməli, Bakı böyüdüyünə görə tikilir. Bu səbəb deyil. Yeni binalar tikilir, Bakı böyüyür, yeni binalar tikilir. Ardıcılıqdır mı bəs? Ardıcılıq necə tapırdıq? Birinci iş bitməli idi, sonra ikinci başlamalı idi. Bakı böyüyür, yeni binalar tikilir. Bakı böyüyür, bitir, tamamlanır, sonra yeni binalar tikilir. Belə ola bilərmi? Xeyr, olmaz. Həm Bakı böyüyür, həm də yeni binalar tikilir. Eyni zamanda bu proses baş verir. Hava getdikcə qaralır, qurbağalar tənbəl-tənbəl quruldayırlar. Baxaq, qurbağalar tənbəl-tənbəl niyə quruldayırdılar? Səbəb axtaraq. Çünki hava qaralırdı. Belə şey ola bilər? Yox. Qurbağanın quruldamasının səbəbi havanın qaralması deyil. Deməli, səbəb deyil. Ardıcıldı mı bəs? Ardıcıla baxaq. Hava getdikcə qaralır, bitir, dayanır, qaralıb qutarır. Qurbağalar da oturur, onu gözləyir ki, görək, qaralsın tam, ondan sonra başlayaq şeyə, quruldamağa. Belə bir şey ola bilərmi? Təbii ki, olmaz. Deməli, hava getdikcə qaralır, qurbağalar da quruldamağa başlayır. Deməli, eyni zamanda da, yəni, hava bir tərəfdən hava qaralır, bir tərəfdən də yavaş-yavaş qurbağalar da quruldaşır. Deməli, nə oldu? Zaman. Zaman. Aha, sonra. Evin işığından göz qamaşırdı. Hə, bir şey başa düşmədik, növbət tərəfə baxaq. Hər küncdə lampalar yanırdı. Deməli, bu aydınlaşdırmadır, qoşa nöqtədən də görürük. Bax, hər tərəfdə lampalar yanırdı cümləsi birinci tərəfi aydınlaşdırır. Yəni, evin işığından göz qamaşırdı. Amma bilmədiyin niyə, nə tərzdə, nə üçün, onu ikinci tərəf izah elədi ki, hər tərəfdə lampalar yanırdı. Ona görə də, deməli, birinci tərəfi izah edir, ikinci tərəf aydınlaşdırır, məzmun izahını edir. Deməli, ümumi cümlənin məzmunu izah edir ki, ikinci tərəfdə görürük ki, biz fikri aydınlaşdırır da bir növ aydın edir ki, bizə birinci cümləni. Birinci cümlə qapalı cümlədən aydın cümləyə çevirir bizim üçün. Deməli, aydınlaşdırma. Avtobus dayandı, sərnişinlər düşüb evlərinə getdilər. Ən çox mübahisə olunan cümlələrdən biri budur. Zamandır mı, yoxsa ardıcıllıqdır mı deyə bunu düşünürlər. Avtobus dayandı, sərnişinlər evlərinə getdilər. Düşüb evlərinə getdilər. İndi biz düşünək.
Soruşaq, sərnişinlər düşüb evlərinə niyə getdilər? Yəni, mən sərnişinəm. Mən avtobusdan düşmüşəm, düşən kimi biri qabanma çıxıb sual verir ki, ay fankəs, ay məllim, sən avtobusdan niyə düşdün? Mən nə cavab verim? Deyim ki, avtobus dayandığına görə düşdüm. Yəni, avtobus dayananda düşürük biz elə. Düşmürük, xeyr. Avtobus 40 dənə yerdə dayana bilər. Düşmürük ki. Niyə düşürük bəs? Niyə düşdün deyəndə biz deyirik ki, mənzil başına çatmışam. Deyə, mənim evim buradadır, burada yaşayıram, ona görə mən burada düşdüm avtobusdan. Deməli, bu səbəb deyilmiş. Sərnişinlərin düşüb evə getməsinin səbəbi avtobusun dayanması deyil əslində. Mənzil başına çatmaqlarıdır. Yəni, getmək istədikləri yerə çatmaqlarıdır. Yəni, ona görə düşürlər sərnişinlər. Avtobus dayandığına görə yox. Deməli, bu nədir? Eyni zamanda mı bəs? Avtobus dayandı, sərnişinlər düşüb evlə. Eyni zamanda deyil. Ardıcıldır. Birinci, avtobus dayanır. Dayanandan sonra sərnişinlər düşüb evlərinə gedirlər. Ardıcıl. Birinci iş bitir, sonra ikinci başlayır. Ardıcıl cümlələrdə bunu dedik. Deməli, zamanda eyni zamanda baş verir. Ardıcıl da birinci iş bitir, ikincisi ondan sonra başlayır. Səbəb nəticədə də ən çox, bax, ikinci cümləyə niyə sualı verib, tapırıq birinci sərəf. Əgər birinci sərəf konkret o şeyin səbəbidirsə, səbəbdir. Ən çox səbəb acillik və zaman üzərində danışdıq, çünki bunlar daha çətindir. Sağ olun, inşallah növbət dərslərimizdə görüşərik. Yaxın vaxtlarda, yaxın 2 gündə, 3 gündə, 5 gündə dərslərimiz davamlı şəkildə çəkiləcək. Təşəkkür.